Sehri Zəmbili kitabını çox xoşladım. Burada bir nağıl var, ondan xoşum gəldi. Leylanın səhvi. Balaca Gülçin də Əsmərin Sehirli Zəmbilini sevə-sevə oxuyanlardandı. Digər yoldaşları kimi onun da marağına səbəb olan kitabdakı nağıllar və təsvir olunan bir-birindən rəngarəng şəkillərdir. Əsmərin Sehirli Zəmbil hekayəsindən çox xoşum gəldi. Burada ən sevdiyim nağıl Lovla Tülkünün nağılı. Ki bütün günü dostlarla nağıl edir, axırda özü pis günə qaldı. Bu kitabda ən xoşladığım nağıl dərdli kirpi oldu. Kirpi səhv elədi. Kirpi öz tikanlarını özünə səhv dərd elədi. Bugünkü ədəbiyyatımızda uşaqlar üçün yazılan əsərlər azlıq təşkil etsə də, müəllifin Mehriban Nağıyevanın olduğu Əsmərin Sehirli Zəmbili kimi kitablar da var. Sadəcə üçüncü kitabı olan müəllif kitabda yer alan nağılların məzmunundan danışdı. Əsmərin Sehirli Zəmbili kitabı mənim sadəcə üçüncü kitabımdır. Bu kitabı uşaqları sevərək yazmışam. Mən tanıyanlar bilirlər, uşaqları həddən artıq çox sevirəm. Bu yazılar uşaqları çox sevdiyimdən yaranır. İstəyirəm uşaqlarda lovğalıq, paxıllıq, pislik kimi mənfi xüsusiyyətlər olmasın. Həmişə istəyirəm uşaqların amalı düz olsun, yolları açıq olsun. Bu kitabda yazılan nağılların hər biri həyat hadisələrindən yaranıb. Onları bədiləşdirib uşaqların nəzərinə çatdırmaq istəmişəm. Bu kitabda 11 nağıl hekayə var. Şəhərin mərkəzi kitabxanalarında var, akademik kitab, kitab mağazasında, kitab evim az mağazasında. Sonra bir sıra mağazalarda bu kitabın satışı təşkil olunub. Qeyd edək ki, Əsmərin Sehirli Zəmbili kitabının redaktoru Mir Mehdi Ağoğlu, rəssam isə Vəfa Babayevadır. Lamiyə Mustafayeva, Şakir Qurbanov, Elmin Laçınov, Azərtaç.